Ali Məhkəmənin cinayət kollegiyasının hakimi İlqar Qılıcovun səhhətində problem yaranıb. Məlumata görə Qılıcovun icraatında olan bütün işlər xəstəliklə əlaqədar başqa hakimlər arasında bölüşdürülüb. Hakim həkim tövsiyəsi ilə müvəqqəti olaraq vəzifəsinin icrasını dayandırıb hazırda müalicə olunur. Qeyd edək ki, 57 yaşlı İlqar Qılıcov 17 ildir ən üst instansiyada hakim kimi fəaliyyət göstərir. O, bugünə qədər bir çox səsküylü məhkəmə işləri ilə bağlı yekun qərarlar qəbul edib. Son olaraq Gəncənin sabiq icra başçısı Elmar Vəliyevə qarşı sui-qəsdə görə məhkum edilmiş Yunis Səfərov və digərlərinin Kürdəmirin sabiq icra başçısı Ceyhun Cəfərovun da işi onun icraatına verilmişdi. Qılıcov eyni zamanda tərtər işi ilə bağlı sonradan bəraət alan hərbiçilərlə bağlı ittiham edici hökmü də qüvvədə saxlayan hakimdir. Qılıcov 2001-2005-ci illərdə Milli Məclisin deputatı da olub, onun qardaşı Kəmal Qılıcov Baş Prokurorluğun Xidməti Araşdırmalar İdarəsinin rəisidir. Azərbaycan Prezidentinin 2023-cü il 11 fevral tarixli sərəncamı ilə isə Qılıcov tərəqqi medalı ilə təltif edilib.